Değerli dostlar, değerli dinleyiciler, ben bu söyleyeceğim şiiri Kürdəmirin değerli ziyarısı, Ağa müəllimin evladı, güzel qarmon ifadəsi Aftandil Zeynallının, Aftandil Ağaoğlunun şərəfinə söyləyirəm. Ürəklər alışıb yanır Aftandilin barmağında. Yolcu yolundan dayanır Aftandilin barmağında. Yaşayır hər ürəklərdə, gülür arzu diləklərdə, göydən enir mələklər də Aftandilin barmağında. Yuxudan segahla oyanar, ala qumaşa boyanar, göydəki quşlar dayanar Aftandilin barmağında. Uğurlar olsun kardeş sənə. Arzu edirəm ki, xalqımızın, vətənimizin, vətən evlatlarının toy günündə o barmaqların ürəklə işləsin.